Salamlar dostlar, beləliklə bizim növbəti yanacaqla bağlı yoxlamamız başlayır. Bura Sokardı, Şamaxı, Pirqulu. Niyə bura girdik? Keçən dəfə girməmişdik. Ona görə dedik, onsuz da biz Zaqatalaya gedirik. Yəni, əsas o Şəki və Şəkidən üzü o tərəfi olan yanacaqlardır. Sadəcə, dedik ki, yol üstü bir buranı da götürək. Çünki bu bölgədə keçən dəfə siz də yazmışsınız ki, bəs filan Sokar qalıb, bu Pirqulu yolu. İndi bu dəqiqə görə edəcəkdir onlarda. Və birinci qarşımızda o dediyimiz Pirquldakı Sokarı dedik ki, bir yoxlayaq yanacağı. Sonra da bu zonada artıq Salihusta salamlar. Salamlayıram hər kəsi. İlk Yasifdə, Şamaxın ən ucbar yerindən. Deməli, bu Şamaxı İsmail, yəni Pirqulu yolda belə deyirik həmişə. Artıq saat 15:59-dur. Saat 2 saatda biz artıq buradayıq da. 2-də tərpənmişik ATV-dən. Gəldik birbaşa birinci buradakı yol üstü. Həm də nəyə görə? Çünki onsuz da biz sabah Şamaxıya qayıtmalıyıq bizim o digər tədbirlə bağlı. Mən onsuz da burada bəzi, belə deyək də, təhvil verəcəyim şeylər var idi. Sarısı, onu neymişsiniz? Bunu da boğazını sıyıram da, Raqbə, ligoldu. Bu təzə metoddur. Ha, bunun içərisində sensorlar var, hissiyat sensorları, o bundan özündür yani. Bu, ha, indi birinci olduğuna görə edirsiniz bunu. Bəli, yox, ümumiyyətcə elə. Hər dəfə, çünki hər dəfə eləmişsiniz. İşə başlanıyor, eləyirəm, evdə eləyib kədirəm. Ya Allah, 92. Görək nə çıxır. Pirqulu yolu Sokar. O birisi 93 vermişdi keçən dəfə yadınızda da. Ya, süper. Görək nə olur. 93. 93. Burada biraz sağ üstə havanın da yerini rol. Əlbəttə ki, hava ən azından bir fərq eləyə bilər. Yayda görürsünüz 93. 91 verirdi, 92. Bəli, bir oyan bir ola bilər. Hava şəraiti görsən bir aqdan qaldırır. Aha, ay sağ ol. 93. 93, əla. Deməli, Şamaxı yolunda ümumiyyətlə problem yoxdur da, biz belə gördük və indi gedirik üzü, deməli, Qəbələni yoxlamışıq da. Şəkidən başlayacağıq. Şəki, Oğlu, Zaqatala, gözləyin davamını. Sağ üstə içəridədir. Lukoil. Elə Qəbələ yolundan ki dönürsən Şəki Oğuz yoluna dönən kimi Lukoil. Düzdür, biraz artıq axşamdır, hava qaralıb, saat 7 işləyir. Biz indi Salihusta oradan götürsün yanacağı görək. Buradan üzü Zaqatalaya tərəf yoxlaya gedəcək. Deməli Salihusta gəldi, çək məndə. Görürsüz 18:50-dir saat, hə? Artıq 7-yə qalır. Mən elə bilirəm ki saat 7 işləyir. Çox yeyibsən də harada. Hə, bura haradır deməli? Qəbələ rayonu, Yarağan, yəni o dediyim kimi də dönən kimi maşın elə içindən çəkirik ki, işıqlıqdır da ona görə. 92 götürmüşük Lukoil-dan və onun aqdan. Biz yalnız aqdan ədədini görə bilirik təbii ki, burdan. 93. Əla. Yolumuza davam. Deməli, Oğuz rayonu ərazisi Oğuz Oil. Çək də əlimdə, Salihusta artıq gəldi, elə bir dəfəlik götürüb gəldik, çünki axşamdır. Bax, burada çəkə baxa bilərsiniz. Oğuz rayonu, deməli, Dəymə Dağlı kəndi. Buradan götürmüşü 92 və indi baxaq görək nə verir bu. Hələ ki, yaxşıdır, 92. O birisilər 93 verir deyə, 92-92 verəndə artıq bizə qəribə gəlir. 94. Evet, 92, 94, 93. Hı-hı. Qoy bir də versin, bir də şey eləyəcəm. Hə, bir də təkrar yoxlayaq. 93. Sıfırlandı. 93. 93, o birisilər kimi yəni. Rəngi də normaldır, hə, Salihusta? Rəngi də normaldır, amma mənə elə gəlir Ağbəy, bir balacana ağa çalır, bax, biraz açıqdır, hə, məsələn. Biraz açıqlığı var. Hə, biraz açıqlığı var. Amma aqdanı yaxşıdır. Oğuz Oil, biz isə davam edirik, üzü o tərəfə. Qaranlıq da onu heç nə görməyəcəksiniz, yəni üzü Şəki istiqamətində gedirik, Şəki Zaqatala. Bəli, Oğuz Şəki yolundakı Aspetrol. Buradan vurduq, hansı ki oradan dönürsən də. Şüşə qaba vermədilər, ona görə biz onu plasmas qaba doldurduq və indi Salihusta onu, çünki bizim qabımızın ağzı enlidir deyə daha yaxşıdır. Mən də sizə çəki göstərməyə çalışayım, biraz işıqlıq tərəfə keçirdəbilsəm bunu. Deməli, burada yaxşı görünəli yəni. Görürsünüz, Oğuz rayonu Aspetrol və saat artıq necədir? 19:53. Yaxşı, getdik. Getdik görək, nə verir? Bunların 92-si.
Hələ ki bura qədər yaxşı gəlmişik ha. Hələ ki 93-94 hətta. Çünki Qəbələyə qədər biz o dəfə yoxlamışdıq, hər şey çox yaxşı çıxmışdı. İndi Qəbələdən bu tərəfə yoxlayırıq, 94 verir. Bu qabda əvvəl 95 olmayıb sal üstə. Qoxusu dəyib. Sıralı. Bir rəqəm oynaya bilər. 94. 94. Getdik. Özü Şəkiyə qədər. Gəldik Şəkiyə. Şəkinin girişindəyik artıq. Və ümumiyyətlə Şəkidən bizə çox yazırlar. Bu da Luxoil'dur da burada. Və burdan da yanaşıq. Hə, girişindədir. Bəs çəki də mən sizə göstərim ki, hazırda burdan da biz yanacaq aldıq və saat da 20:36-dır. Deməli, Şəki şəhəri, Oğuz yolu, ev 120, ünvan belə gedir. Və görək 92 aqdan burada neçədir? 94. Sadəcə, bədiyirlə Şəkidə ümumiyyətlə 84. 84. Yəni özləri elə edilmişlər ki, gələk yoxlayaq. Hə, hay sağ ol, əmin olsun. Hə, 94. Bir dənə də yoxlayaq. Yəqin ki, elə bir şey dəyişikliyi olmayacaq, amma 94. Allah. Davam eləyək. Şəki. Şəkinin içindəyik hələ ki, onsuz da Şəkidən keçirik, yəni daha içəri girmişkən burdan keçib Zaqatalaya gedirik və bir dənə də Lux Oil var burada. İndi bilmirəm harasıdır Şəkinin, amma hər halda axşam vaxtıdır da belə bir burada belə bir dairə var və biz də burdan indi yolumuzu sağa götürüb Zaqatala yoluna çıxmalıyıq. Amma görək nə verir bizə. Çəki onu da sonra göstərəm. Çək əlimdədir çünki. Yenə də 92 götürmüşük və aqdan ədədini 93 göstərir bizə detektor. Çək, bax budur. Şəki şəhəri, Rəsulzadə küçəsi, Qaya firması, nə bilim nə, 20:52-dir və bu da bizim götürdüyümüz yanacaq. Əla, davam edək. Dediyi bir dənə də çox da populyar olmayan bir YDM-dən götürək. Burada Səma Petroldur deyəsən, belə yazdı üstündə. O yandan da Şışınını yazılmışdı, bilmirəm o nə deməkdir. Amma, deməli, çəkimiz vardı əlimizdə, bax. Buradadır hər şey. 92:20:57-dir saat və biz hələ Şəkidəyik. Onu da yoxlasan, məncə artıq Şəki ilə bağlı kifayət edər. Onsu da burdan artıq qabağdan körpüdən çıxırıq Zaqatala yoluna. Daha doğrusu qax sonra Zaqatala. 94 hətta sarı üstə. Nəsə bu zonaya hamısını eyni maşınla gətirib. Hərəsinə, sizə dedim əvvəlcədən xəbər eləməyin. Ərəsinə 2 ton, 3 ton verib. İndi bu gecə benzin qalxdı, bəlkə ondan bağlıdır. Ola bilər, ola. Benzin qalxıb, yox, premium qalxır da, 92 yox. Yox, 92 deyilər ki, 92 də yaxşıdır da, görürsünüz. Demək istəyirlər ki, yəni niyə narahat olursunuz? İstəyirsiniz 92 vurun, görürsünüz. 94. Onsu da 94-dür. Əla, nə deyirəm ki? Və üzü o tərəfə biz gedirik hələ. Zaqatalaya, bu Karaca Oil yazılıb burada. Amma çəkdə əlimizdə başqa cür gedir, Qafqaz Oil, yəni hər halda bu YDM-dir. Və yəqin ki, indi şəhərin içərisində çox böyük nümunə götürə bilməyəcəyik. Əsas şəkillərin payına düşdü bizim işimiz, sağ üstə. Şəkilin xeyri götürdük. Şəkillərin işi düzdür. Görək, hə, 92 Zaqatalada ən ucarlardan birində nə qədər 92 neçə aqdan verir əslində. Zaqatalan çərçivəsində görəsən nə qədər? 94. Ha, bura qədər əla gəlib. Eyni yerdən bu gəlir bunların hamısı, yanacaqlar hamısı. Bu bölgə fikir verir çünki o 94. O birlər 92-ni 92 verirdi. Bunlar hamısı nədirsə eyni cür verir. Bax görürsüz? Burada yazılıb, çəkimiz də əlimizdə. Saat da artıq 11-10 dəqiqə işləyir. Belə Mənə gəlir ki, artıq ehtiyac yoxdur burada əlavə nəsə YDM yoxlamağa. Olsa da bəlkə sabah yenə də yoxlayarıq, amma hər halda biz artıq Qəbələdən bu yolun üzərində olan kifayət qədər yanacaq doldurma məntəqələrinə baxmışıq və görünən odur ki, bir xeyli dəyişiklik var yaxşı tərəfə.